Salam, mən Fidan İbrahimova, Adda Universitetinin tələbəsiyəm. Bugünkü videomuz bizim qurduğumuz sayt Veritas.az səhifəsində paylaşılacaq. Videomuzun qonağı 2-ci Qarabağ müharibəsinin iştirakçısı və qazisi ilə çəkiləcək. Özünüzü təqdim edə bilərsinizmi? Mən Xankişev Sübhan Hacıoğlu, 1992-ci ildə Bakı şəhərində anadan olmuşam. Həyatınız haqqında paylaşa bilərsinizmi? Məktəbi bitirəndən sonra 2009-cu ildə İdarəçilik Akademiyasına qəbul olmuşam. Akademiyanı bitirəndən sonra hərbi xidmətə yollandım, ön xəttdə xidmət edirdim. Oradakı zabitlərin, əsgər yoldaşlarımın həvəsdə olduğuna, torpaqların işğalda olmağı ilə barışmamağı haqqında bir daha əmin oldum. General Polad Həşimovun şəhid olan vaxtı o yürüşdə mən də iştirak etdim. Xalqımızın necə bir, döyüşə hazır olduğuna, birliyin olduğunu tam əmin oldum. Ümumiyyətlə, gözlənilən idi ki, bu torpaqlar işğaldan azad olunacaq. Müharibə zamanından xatirələrinizi paylaşa bilərsinizmi? Müharibə haqqında xatirələr əsasən xoş xatirələrdir. Səfərbərlikdən öncə bir həftə təlimə çağırdılar. 27-ci səfərbərlik elan olanda artıq çox şəxsiyyət gəlmişdi və oradan təlimdən sonra yollandıq Füzuli istiqamətinə. Əsgər yoldaşlarımız da bir-birinə doğma kimi idi. Bir-birimizi tanımasaq da bir həftə ərzində, bir gün ərzində bir-birini tanıyan insanlar var idi, amma çox mehribançılıq, birlik var idi. Birinci döyüşdə şəhid oldu, yaralılar oldu. Həmişə yanında olurduq. Şəhid olanda yaralılar da köməkləşirdik. İstehkamlar 30 il ərzində tikilsə də, çətin keçirən olsa da, ümumiyyətlə biz arxaya çəkilmirdik. Bir istiqamətdən olmayanda ikinci döyüşümüz başqa istiqamətdən olurdu. 19 oktyabr irəliləyərkən Füzuli istiqamətində snayperlə yaralandım sol qolumdan. Həmin anda əsgər yoldaşlarım mənə köməkliyinə çatdırıldım qospitala, əməliyyat olundum. Əsasən yadımda qalan olub ki, o yaralanmaqdan, o əməliyyatın çətinliklərindən qıraq, hamı yenidən cəbhəyə qayıtmaq istəyirdi. Hamımız bir fikirdə idik ki, torpaqlar qayıtsın, torpaqlar da qayıdırdı istəyirsə. Xəbərlərə də baxırdıq, daha da əskərlərdən xəbər gələndə daha da sevinirdik. Əskər yoldaşlarımız haqda da indi görüşəndə yada salırıq. Müharibə qutarıb, amma o xoş xatirələr qalıb. Çətinlik də olsa bizim üçün çox xoşdur. Çünki biz də o iştirak elədik, o tarixin bir hissəsi olduq. Tarixcə, illərcə Azərbaycan millətini öz türkçülüyündən, vətənpərvərliyindən uzaqlaşdırmaya çalışıblar. Sizcə, bu 2020-ci ilin 44 günlük müharibəsi bizim xalqımıza necə təsir eləyib? Tarixi boyu belə bir düz deyirsiniz, millətimizdə parçalanma istəyi olanlar olub. Amma bu günləri bu müharibədə vaxtı da göründü. Müharibədən sonra da görünür ki, xalqımız ümumiyyətlə lazım olanda daha da birləşir. Müharibədən sonra adi günlərdə də birlik hiss olunur. Bu şəkildə də birlik olanda çox çətindir xalqa nəsə başqa cür təsir etmək. Ancaq birlik, mehribançılıq, İnşallah bundan sonra daha da inkişaf eləyər, alınmış torpaqlara hamımız qayıdarıq. Ümumiyyətlə, Azərbaycan gənclərinə, millətinə ürəyinizdə demək istədiyiniz bir söz varmı? Gənclərimizə sözüm odur ki, ümumiyyətlə bu vətənpərvərlik, bu bayrağa sevgi, bu millətə sevgi ümumiyyətlə uşaqlıqdan başlayır. Allah şəhidlərə rəhmət eləsin, ailələrinə səbr versin. Bugün hamısına diqqət olunur, görür cəmiyyətimizdə, dövlət tərəfindən də. Ümumiyyətlə, sağ olun, biz də dəvət edirik qaziləri. Bu müharibə iştirakçılarını da unutmaq olmaz. Döyüş bölgəsində yaralananda mənə köməklik edən müharibə iştirakçılarıdır. Mən fikirləşirəm ki, o iştirakçıların elələri var ki, məndən də çox əziyyətləri var orada. İnşallah bundan sonra o alınmış torpaqlar da çiçəklənər, inkişaf eləyər. Hamımız qayıdarıq, inşallah doğma torpaqlarımızı yenidən ziyarət eləyərik. Salam, mən Manaf, Adda tələbəsiyəm və bugünkü qonağımız Qarabağ müharibəsi iştirakçısı ilədir və zəhmət olmasa özünüzü təqdim edərdiniz. Tapdıqzadə Yasin Tapdıqoğlu, Bərdar rayon Gürgəz kəndində olmuşam. Bərdar rayon Zərif Əliyev orta məktəbi qurtarmışam. Hansı istiqamətlərdə döyüşlərdə iştirak etmişsiniz? Tərtər, Talış, Suqovuşan istiqamətində döyüşlərdə iştirak eləmişəm. Talışda yaralanmışam. Ən gərgin döyüş hansı istiqamətlərdə oldu? Ən gərgin döyüşlərimiz Talış istiqamətində olub. Orada çox əziyyətlərimiz olub. Dostlarımın yanında şəhid oldu.
Hansı bölgədə yaralandınız? Talış istiqamətində ayağımı itirmişəm. 120-lik minomyot mərmisi ilə vurdular bizi. Asudə vaxtımızda mərmi düşdü düz yanına. Oradan da mənlə məsafəmiz 6 metr idi. Onun da atmosferi məni tutdu və orada ayağımı itirdim. Ayağım olmayandan sonra huşumu itirdim. Oradan məni apardılar Nəftalan xəstəxanasına. Oradan tibbi müayinə gördülər, yolladılar Gəncəyə. Gəncədə də 45 gün komada qaldım. Zəfər xəbərini eşidəndə nə hisslər keçirdiniz? Zəfər xəbərini eşidəndən sonra çox sevindim, gözlərim doldu. O əziyyətlərlə, o şəhidlərin qanununa aldıqda o torpaqları. Allah şəhidlərimizi ruhunu şad eləsin və yerdə qalanlara Allah can sağlığı versin. Qürur duydum mən vətənimlə, ordumla və Ali Baş Komandanın başda olmaqla. Qazilərimizə bizə vaxt ayırdıqları üçün təşəkkür edirik. Qəhrəman əsgərlərimiz sayəsində tarixi ləkəmizdən qurtulmuş olduq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bizə bu şərəfli günləri yaşatdıqlarına görə ömür boyu minnətdarıq. Yaşasın Azərbaycan ordusu, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.